Yaz aylarında ağaçların çay açması, tozlanmanın başlanması ile alakadar alergik hastalıklarda keskinleşirler. Buna göre de çok zaman yaza hastalıklar fesle deyilir. Böyle hastalıklardan biri de gözlerde müşahede olunan alergik reaksiya, yani bahar katarıdır. İlin bu dövründə göz qaşıntısı, gözde yaz cisimisi, ışığa hassaslık kimi alametler olanlar dikkatli olmalıdırlar. Alergik konyuktivit, gözdə qəflətən başlayan qaşıntı, yanma, göz qapaqlarında zəif ödəm, şişkinlik, gözdə qızartı və sulanma ilə müşahidə olunan alergenlərə qarşı yaranmış konyuktivanın iltihabı reaksiyasıdır. Kliniki formalarından polinoz, bahar katarı, dərmən allergiyası, xroniki allergik konyuktivit, atopik keratokonyuktivit və iri kapilyar konyuktivitlər ayırd edilir. Bahar katarı, yəni bahar fəslində kəskinləşmə verir. Bu simvolik addır. Demək olar ki, baharda da olur, payızda da olur. Bəzi halda yaz payız qatarı deyirlər. Yaz fəslində gün şüalarının bir qədər til düşməsi, tərkibində olan ultra şüalarla bağlı. Sonra bəzi gül çiçəyin açması, bu çiçəklərdən olan efirdir, ətirdir, bunların xəstələrə təsirindən yaranan bir səbəbdir. Uşaqlar adətən şirin yeməklərə meyilli olur. Şirin yiyən uşaqların 99%-ində demək olar ki, bu xəstəlik rast gəlir və yaz fəslinin gəlməsi bunu təkan verir. Xəstəlik uşaq və yeniyetmələrdə, xüsusilə oğlan uşaqlarında rast gəlinir. Daha çox yaz aylarında başlayıb payıza qədər davam edir. Pasiyentin 3-4 yaşından başlayan şikayətləri 20 yaşa qədər artıq yox olur. Nadir hallarda isə 20 yaşdan sonra da davam edə bilər. Gözündə qaşınma oldu. Məsələn, suzaq yedirdi, qaşıyırdı uşaq, allergiyadan əziyyət çəkirdi. Gəldi həkimin yanına, işte, sağ olsun, yoxladılar, müayinə elədilər. Elə bir göz damcısı verdilər, maz zat verdilər, elə maz yaxılır uşağa gözünə görə ki, qaşınma olmasın. Ondan sonra uşaq da rahat olur. Ən çox mart-aprel aylarında olur burada elə şeylərə. Belə yana onu da elə biz gəldik həkim yanına. Yüngül klinika ilə keçən hallarda gözə soyuq kompres, günəşdən qorunma və simptomatik müalicə kifayət edir. Bu tədbirlər yetməzsə, xəstəliyin kəskinləşdiyi yaz aylarında steroid preparatlar təyin olunur. Əlamət gözdə qaşınma, sulanma və işıqdan qamaşmadır. Gözlərdə olan allergiya burun axmalarından birlikdə daha çox rast gəlinir. Bunlar hər ikisi seyirli qışa yaxın olduğuna görə bunların reaksiya ikisində də eyni olur. Əgər bu hiss olunursa, günəş şüasının günün saat 12-1 hissəsindən 5-ə qədər olan hissəsində günün altında onların cəzməsi olmaz. Xəstəlik xronik olduğuna görə hormonal preparatların verə biləcəyi katarakta, göz daxili təzyiq yüksəlməsi, infeksiya inkişafı və s. kimi ağırlaşmalar bu qrup preparatların istifadəsinə məhdudiyyət qoyur. Məhz buna görə belə xroniki xəstəlikdən əziyyət çəkənlər hər bahardan əvvəl profilaktik müayinədən keçməli və lazımı tədbirlərə vaxtında başlamalıdırlar. Ayşə Rızayeva, Ceyhun Elbursoğlu, Gəncə.